Oxuyanda gülümseyən sətirlərim düşünəndə qan ağlayır. Siz isə əziz tamaşaçılar, dinləyin və düşünün. Azərbaycan müxtəlif növ təbiət ehtiyatları ilə zəngindir. Hal-hazırda ən mühümü neft-qaz ehtiyatları hesab edilir. Buna görə də Azərbaycanı süd gölündə üzən ölkə kimi baxırlar. Daşmayan süd qazanı. Bu indi mənim sizə çatdıracağam nağləmın adıdır. Süd qazanı qaynalır, qaymaq qazanın ağzına yığılır, çəkib götürürlər. Yəni əvvəl məsələn Oktay Gülaliyev, sonra İlham Aslanovlu, Abit Qafarov götürülür. Qazan qaynamağa davam edir. Bu dəfə hamımızın gözümüzün işığı Əvəz Zeynallını və vəkil Elçin Sadıqovu yığıllar südün üzərindən. Qazandakı südə də bir vədra su qatırlar. Axı qazan qaynadıqca süd azalır. Yəni bəzi insanların səbri tarma çəkilməyə başlayır. Həmen taxtaya çubuğa bənzər bir dəmir qaşıq qalxır, qazanı qarışdırır ki, qazan daşmasın. Qazanda sonu bilinməyən müharibəciliklər baş verir. Qazana su qatıp yenə qaynatdılar, yəni görsünlər ki, Xaçaturun da xəncəri var. Su ilə qarışdırılan qazanda daha qaymaq əmələ gəlmir. Qazan qaynıyır, qaynıyır, buxarlanır. Su qatılmış süddə qazan da yanıb kül olur sonunda. İndi bizim qazan hələ ki qaynıyır. Bizim deyəndə qazanı qaynadanların qazanı. Ey insanlar! O qazan bizim təbii sərvətlərimizdən biri olan qazın üstündən vaxtında götürülməsə qazan yanacaq. Sonunuz gələcək. Ac qalacaqsınız qaymaqlar götürüldükcə. Həyəcan təbili çalınır, eşitmirsinizmi? Qaymaqlar gedir, su baxırsınız. Südə su qataraq səbriniz yoxlanılır. Su baxırsınız. Baxmaq hərəkət deyil. Donub qalmaqdır. Qorxaqlıqdır. Dirikən ölmək deməkdir. Ölüm var ki, həyat qədər dəyərlidir. Həyat var ki, ölümndən də zəhərli. Sizin üçün həyatını təhlükəyə atan, həbslərdə yatan, gecə gündüz bilməyən, sizi maarifləndirmək üçün özünü oda atan, əvəz Zeynallıdan da sonra su baxacaqsınızsa, susmağı. Gedin sayın Hünərdən. Günəşi də gözleyin. Dünən batdığı yerdən. Postskriptum. Müəllim yazı lövhəsinə yazır. 2^2 = 4. Lövhəyə çağırdığı şagird qanmayıb, gözünü döyəndə müəllim qəhparmaqlar nişə salır. Qəh deyir ki, məsələn Azər, sənin 2 alman var. İkisini də partiya yoldaşın Rəcəb verdi sənə. Sənin neçə alın oldu? Azər yenə də gözünü döyüb cavabı tapa bilməyəcəksə, o Azəri daha necə başa salmaq olar? Başa düşün am millət. Çörək bahalaşan kimi qiyamət qoparırsınız. Hansı ki, çörək orqanizmə ziyandır. Havanızı, həyatınızı gözünüzün önündə zəhərləməyə çalışırlar. Çörəkdən min dəfə dadlı qaymaqlar gedir. Susursunuz. Azər kimi. Bu qədər minnətlə çörək yiyincə yeymə o çörəyi zəhər yeməncə.